Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye filmlerinde esasen mənfi obrazları ile tanınan məşhur aktör Hikmet Taşdəmir vəfat edib. Biqaz Qafqaz İnfo Aza istinadən xəbər verir ki, 81 yaşlı sənətçi ötən gün müalicə aldığı xəstəxanada dünyasını dəyişib. Qeyd edək ki, Hikmet Taşdəmir Umudumuz Şaban, Korkusuz Korkak, Tatar Ramazan, Umutsuzlar filmində yaratdığı mənfi obrazları ilə daha çox fərqlənib. Aktyorun sonuncu ekran işi isə Arka Sokaklar serialında olub.